Çox qəribədir ki, insanlara yalandan, hətta baş tutması mümkün olmayan arzular söyləyəndə bu onlara xoş gəlir. Amma qayıdıb desən ki, bir gün sən öləcəksən. Dərhal üzünün turşuduğunu, bəlkə də sənə qarşı qəzəbləndiyini görərsən. Birincisi, dəqiq həyata keçəcəyi bilinməyən arzu və istəkdir. İkincisi isə acı həqiqətdir. Peyğəmbər ona Allahın salavatı və salamı olsun bir hədisində buyurmuşdur. Ləzzətləri məhv edən ölümü tez-tez xatırlayın. Tirmizi 2307-ci hədis. İndi bəziləri sual vermək istəyə bilər. Bəs nə edək? Oturub ölümümüzü gözləyək? Yaşamayaq? Xeyr, sizin ölümü gözləməyinizə ehtiyac yoxdur. O özü xəbərdar etmədən gələcək. O uzun müddətdən sonra da gələ bilər. Elə sabahda. Yaxud anidən indi də gələ bilər. Anidən dedikdə elə bu saniyələrdə hal-hazırda yer kürəsində nə qədər insan vəfat edir. Yəni, sənin bunu oturub gözləməyinə ehtiyac yoxdur. İnsan sosial varlıqdır. Sən yaşamalısan, ailə qurmalısan, çalışmalısan, həyatını davam etdirməlisən. Sadəcə ölümü unutmamalısan. Məhz buna görə də Allah elçisi ona və ailəsinə Allahın salavatı və salamı olsun, bunu bizə tövsiyə etmişdir. Əgər sən ölümü unutmasan, inan ki, kiməsə pislik etməkdən çəkinəcəksən. Hər şey fani olduğu halda insanların əlindən haqlarını almağa dəyərmi? Bax, məhz buna görə insan ölüm reallığını unutmasa, çox pisliklərdən çəkinər. Mən sizə deyim ki, hər bir insan sakitlikdə uzanarkən bu fikir ağlına gəlib. Mən ölsəm, görəsən nə olacaq? Özündə bu səhnəni canlandırmısan. Yaxınlarının ağlamasını, dostlarının bu xəbəri eşidəndə necə reaksiya verəcəyini. Bəli, o düşündüyün hadisələr baş verəcək. Amma sənin ondan xəbərin belə olmayacaq. Bax dostum, deyim sənə nə olacaq. Əgər valideynlərin sağdırsa, ən çox onlar ağlayacaq. Bacıların və qardaşların da çox pis olacaqlar. Dostların da üzüləcək, amma müəyyən vaxta qədər. Sonra isə hamı öz həyatına davam edəcək. İnan ki, bu belə də olacaq. Səni yalnız nəsə söhbət düşəndə xatırlayıb, Allah rəhmət eləsin deyərək söhbətin üstündən keçəcəklər. Bir sözlə sən unudulacaq və o qəbirdə tək qalacaqsan. Sənə qalan yalnız əməllərin və Rəbbin olacaq. Ona görə də bil ki, sənə ən yaxın olan elə sənin Rəbbindir. Ən gözəl dost məhz odur. Çünki o sənə həqiqəti çatdırmış, pis əməlləri anlatmış və ona doğru getmək üçün yaxşı əməlləri də göstərmişdir. Yəni, insanın ölümü öz Rəbbinə qovuşmasıdır. Kimin üçünsə bu acıdır, kimin üçünsə xoşbəxtlikdir. Əslində, sən indi bunları dinləyirsənsə, deməli, hələ də şanslısan. Çünki ixtiyar və seçim sənin əlindədir. Ona görə də, əziz dostum, öldükdən sonra sənin yanında heç kəs qalmayacaq. Hamı yeyib gülüb həyatına davam edəcək. Özünə indidən o dar qəbir üçün azuqə yığ və Rəbbinlə görüşməyə hazır ol. Çünki ən yaxşı dost məhz Allahdır. Sonda söhbətimizi bu hədislə tamamlayırıq. Bir dəfə bir kişi Peyğəmbərə, ona Allahın salavatı və salamı olsun, salam verdikdən sonra dedi: Ey Allahın elçisi, möminlərin ən üstünü hansılardır? O buyurdu: Əxlaqı ən gözəl olanlar. Kişi dedi: Möminlərin ən ağıllısı kimlərdir? O buyurdu: Ölümü çox yad edənlər və ölümdən sonra olana, yəni axirətə ən gözəl şəkildə hazırlaşanlar. Ən ağıllı olanlar onlardır. İbn Məcə 4259-cu hədis.